Müxtəlif kimyəvi mənşəli üzvi birləşmələr olan bioloji fəal maddələr biokimyəvi proseslərə simulaşdırıcı və ya dəf edici təsir göstərə bilər. Bu fikri Milli Elmlər Akademiyası Aşkarlar Kimyası İnstitutunun direktoru Akademik Vaqif Fərzəliyev rəyasət heyətinin növbəti iclasında səsləndirib. Yeni bioloji fəal üzvi birləşmələrin sintezi, tədqiqi və tətbiq sahələrinin müəyyənləşdirilməsi istiqamətində elmi müəssisədə görülən işlər haqqında məlumat verən alim, karbohidrogen təbiətli maddələrin mikroorqanizmlərinin inkişafı üçün əlverişli mühit olduğunu ifadə edib. Bildirib ki, mikrobioloji zədələnmə nəticəsində həmin maddələr yararsız vəziyyətə düşərək böyük maddi itkiyə səbəb olur. Bu problemi aradan qaldırmaq üçün ən səmərəli yol bioloji fəal maddələrdən, biosidlərdən istifadə etməkdir. Elmi müəssisənin laboratoriyalarında neft məhsullarının biosidlər vasitəsilə mikrobioloji zədələnmədən mühafizəsi istiqamətində tədqiqatlar aparılıb, çoxlu sayda bioloji fəal üzvi birləşmələr sintez edilib, onlardan bir neçəsi artıq tətbiq edilib. Çox rahat qatıldıqlarda bioloji fəallığa malik olan müxtəlif kimyəvi mənşəli üzvi birləşmələrdir. Bioloji və bioloji maddələr termini biokimyəvi proseslərə stimullaşdırıcı və ya dəf edici təsir göstərə bilər. Karbondioksidin tərkibli bir sıra materiallar mikroorqanizmlər üçün çox mümin yaşayış şəraitidir. Onlar bunu mənimsəyərək onun istismar hadisələrini körüyüb və son nəticədə bu materiallar yararsız vəziyyətə düşür. Mikrobiologiya və fiziologiya institutları ilə birgə yeni bioloji fəal birləşmələrin sintezi və tədqiqi sahəsində multidisiplinar elmi proqramın icra olduğunu vurğulayan alim qeyd edib ki, proqram çərçivəsində tərkibində müxtəlif funksional qruplar olan 125 yeni üzvi birləşmə sintez edilib. Alınan əlavələrin canlı orqanizmlərə təsiri Türkiyənin Atatürk, İtaliyanın Florensiya və Saudiya Ərəbistanın Kral Saud Universitetlərinin iştirakı ilə yaradılmış müştərək beynəlxalq tədqiqat qrupu tərəfindən təsdiq olunub. Həmin nəticələr yüksək impact faktorlu beynəlxalq jurnallarda əksini tapıb. Alim mövcud sahədə fəaliyyət göstərən İtaliyanın Milli Tədqiqat Şurasının biostruktur və biotəsvir, Belarus Milli Elmlər Akademiyasının bioloji fəal maddələrin biokimyası institutları və World Medicine şirkətinin institutla əməkdaşlıq etməkdə maraqlı olduqlarını qeyd edib. Deməli, birlə yanaşı Atatürk Universitetinin Professor Dr. İlham Gülçin, İtaliyanın Florensiya Üniversiteti Profesör Claudio Sobran və Saudi Ərəbistanının Kral Saud Universitetindən Salih Əl-Vasid o nümayəndələrlə biz əməkdaşlıq edirdik. Bizim iş bölgümüz, bizim üçün bu birləşmələrin sintezi, yəni biz artıq onları çoxunu sintez eləmişdik. Onlar isə onların o fizioloji fəal maddə kimi tədqiqi yerinə yetirirlər. Məruzə böyük maraqla qarşılanıb, müzakirələr aparılıb, rəy və təkliflər səsləndirilib. Mövzu ətrafında Akademiyanın vitse-prezidenti Akademik İbrahim Quliyev, Biologiya və Tibb Elmləri Bölməsinin Akademik Katibi Akademik Əhliman Əmirəslanov, Fizika, Riyaziyyat və Texnika Elmləri Bölməsinin Akademik Katibi Akademik Nazim Məmmədov və Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunun direktoru Akademik İradə Hüseynova çıxış edib. Rəyasət heyətinin qəbul etdiyi qərara əsasən Aşkarlar Kimyası İnstitutunun sözü gedən sahədə aparılan tədqiqatların praktiki məqsədlərə yönəldilməsi, müştərək beynəlxalq tədqiqat qrupu çərçivəsində sintez edilmiş yeni üzvi birləşmələrin bioloji fəallığının tədqiqinin davam etdirilməsi tapşırılıb. Kimya və biologiya və tibb elmləri bölmələrinə bioloji fəal əlavələrin sintezi və tədqiqi sahəsində müştərək tədqiqatların davam etdirilməsi və alınan nəticələrin tətbiq problemlərinin həll edilməsi istiqamətində səylərinin birləşdirilməsi tövsiyə olunub. Kəmalə Abbasova, Ramil Əzizov, Nərmin Abbaszadə, Sənan Salmanov, Elm TV.